Qənimət bəy, bu günlərdə öz Facebook səhifəmdə yazmışdım ki, demək, bu seçicilər Azərbaycanda mənim xatirimdə olan, mənim gördüyüm, müşahidə elədiyim ən gülünc, ən qeyri-leşdiyim və ən mütəşəkkil qaydada baykot edilən bir seçicidir. Azərbaycan xalqı elliklə bu seçiciləri baykot elədi. Baxın, deməli bu seçicilər barədə yalnız bir kontekstdə söhbət olur. Bu seçici debatlarında yalnız bir kontekstdə insanlarımız izləyirlər. Demək ki, lağlağı üçün mövzular seçirlər orada. Demək, çoxlu orada lağlağı mövzular var. Bütün deməli Azərbaycan cəmiyyəti bu debatlara gülmək üçün baxır. Heç kim bu debatların ciddi bir mahiyyəti olduğunu düşünmür. Ümumiyyətlə, ölkədə seçici kampaniyasının getmədiyini hamı bilir. Ona görə də xalq tərəfindən hamılıqla yüksək səviyyədə bu proses baykot olur. Və sizin də dediyiniz kimi bir neçə gün artıq güya bu dırnaqarası kampaniya dövrü başa çatır. Heç bir seçici olmadı. İlk gündən biz deyirdik ki, seçici yox, seçici yoxdur. Seçici olsaydı biz iştirak edərdik. Seçici adlı tamaşa var. O tamaşanı da çox bərbad günə saldılar. Və bu tamaşa nəhayət bir neçə günə başa çatacaq. Beynəlxalq təşkilatlar tərəfindən də həmin bu seçici tamaşası tam ifşa olundu. Baxın, əslində çox nüfuzlu beynəlxalq təşkilatlar da bizim də həmrəy oldular. Çox təəssüf ki, orada burada rast gəlirəm bindi bizim bu baykot qərarımızı. Çox belə nadir səslər, sıska səslər bizim bu baykot qərarımızı tənqid edir. Amma baxın, nüfuzlu beynəlxalq qurumlar bizim də eyni cür hərəkət elədilər. Avropa İttifaqının parlamenti. Avropa parlamenti eynən bizim kimi hərəkət elədi. Heç müşahidəçi göndərmədi. Hətta müşahidəçi gəlməsini qadağan elədi. Deməli, heç bir seçki yoxdur. Avropa Şurası Parlament Assambliyasında hökumət bildi ki, artıq kürü diplomatiyası işləmir. Orada satın almağa adam qalmayıb. Artıq potensial olaraq Azərbaycan hakimiyyətinin təmsilçilərinə rüşvət verməyə cəhd eləyən potensial cinayətkar kimi baxılır. Ona görə də Avropa Parlament Assambliyasından gələn adamlar obyektiv olacaq. Orada dəvət göndərmədi və Avropa Şurası Parlament Assambliyası da imtina elədi bu seçkilərdən. Kim qaldı? Bir ATƏT qaldı. Yeri gəlmişkən. Görün Azərbaycan hakimiyyəti nə qədər ifşa olunub ki? Biz yox. Avropadan çox nüfuzlu siyasətçilər, diplomatlar açıqlamalar verirlər ki, ATƏT-in heyətində hökumətə satılmış, hökumətdən rüşvət almış kimlərsə olacaq. Görün. Deməli, Azərbaycan hakimiyyəti artıq özünü o qədər ifşa eləyib ki, artıq Azərbaycan hakimiyyətindən rüşvət alan şəxslər bütün dünyanın hədəfində olur. Və yeri gəlmişkən, bu adamlar unutmasınlar, bugün Almaniyada haqqında cinayət işi qaldırılmış, keçmiş aşpa deputatlarının taleyini, onlardan biri müəmmalı şəkildə öldü. Deməli, indi Azərbaycandakı bu seçkilər bu dərəcədə mütəşəkkilliklə baykot olunur. Həm dünya tərəfindən, ATƏT-in buradakı müşahidə missiyasının yaydığı aralıq hesabatda bilirsiniz nə yazılıb. Orada xüsusi olaraq qeyd olunur ki, bu gün İlham Əliyevə alternativ kimi, rəqib kimi təqdim olunan şəxslər yaxın keçmişdə hamısı İlham Əliyev tərifləyib. İndi orada hələ dəqiqləşdirmək lazımdır ki, təkcə yaxın keçmişdə yox, elə seçki kampaniyalarında tərifləyiblər. Yəni, heç bir rəqabət yoxdur. Bizim də istədiyimiz bu seçkilərdə rəqabətin olmadığının görünməsidir. Əziz həmvətənlər, bir neçə dəfə mən bu barədə danışmışam. Deməli, harada? Yarım azad şəraitdir, orada çalışırlar müxalifət nümayəndələri, çox saylı müşahidəçilər cəlb edirlər prosesə və seçki saxtakarlığını sübut edirlər. Necə ki, biz bunu eləmişik 2003-cü ildən 2013-cü ilə qədər bütün seçkilərdə. Minlərlə müşahidəçi cəlb edirdi, protokol yazırdı, yadınızda var da, yəqin ki, bizi izləyənlərin xeyrisi həmin o seçkilərdə müşahidəçi olublar, seçki komissiyasının üzvü kimi çıxış ediblər. Biz dönə-dönə sübut eləyirdik ki, yox, hökumətin dediyi kimi deyil. Hökumətin satın aldığı adamların iddia elədiyi kimi Azərbaycan demokrat istiqamətində daha bir addım atmayıb. Bunu da vaxtında deyənlər olub, çox təəssüf ki. Biz də bunun əksini sübut eləyirdik. Çünki o zaman dünyada hələ bir illüziya var idi ki, Azərbaycan hakimiyyəti addım-addım da olsa, tədricən də olsa güya demokratikləşəcək. Çünki, məsələn, Azərbaycan QUAM-ın üzvü idi. Həmin o QUAM-da bircə bəyanatda nə yazmışdılar? Açıq yazılmışdı ki, QUAM-ın məqsədi Avropaya inteqrasiyadır. Çox aydın şəkildə bu rəsmi bəyanatda yazılmışdı. Azərbaycanın milli təhlükəsizlik konsepsiyasında çox aydın şəkildə yazmışdılar ki, Azərbaycanın strateji vəzifəsi Avroatlantik inteqrasiyadır. Ona görə də səbirlə yanaşırdılar ki,
Yaxşı, biraz gözləş, bəlkə düzəldilər. Biz də o zaman sübut eləyirdik ki, xeyr, sizin göz yummağınızla deyil, bu yarım azad Azərbaycanda seçicilər bu şəkildə saxtalaşdırılır. Amma indi tamam başqa mərhələdir. İndi artıq o seçici qutularını güdməklə, ora neçə bülleten salınmaqla artıq sübut etməyə ehtiyac yoxdur ki, səslər düzgün sayılmır, hansısa seçici qutusuna əlavə bülleten sayılıb, atılıb, hansısa deməli, pərdənin arxasında bir nəfər yox, bir neçə nəfər gəlib ora, dövlət idarəsində işləyən adam gəlib seçkiyə müdaxilə eləyib. Artıq o mərhələ deyil, çünki seçkinin özü yoxdur. Rəqabət yoxa çıxıb. Rəqabət yoxdursa, artıq o bülletenləri seçki qutusuna topa-topa sal, yoxsa bir-bir sal, fərq eləməz. Rəqabət yoxdur. Bizim də istədiyimiz bu seçkidə məhz bunu ispatlamaq idi ki, Azərbaycanda heç bir rəqabət yoxdur. İndi bunu ölkə daxilində də gördü hamı, beynəlxalq aləm də gördü bunu. Və sonda iki məsələyə bu sualla bağlı aydınlıq gətirmək istəyirəm. Biri bundan ibarətdir ki, əlbəttə, belə suallar da var ki, biz bu seçki kampaniyası dövründə prinsipcə aksiyalarda eləyə bilərdik. Onun nəticəsi necə ola bilərdi? Mən bu barədə açıq ifadə eləmək istəyirəm fikrimi. Birincisi, bugünkü kütləvi repressiyalar şəraitində bir ölkədə ki, hər milyon insanın sayına 26 siyasi məhbus düşür. Bütün dünya Azərbaycandakı repressiyalardan dad eləyir. Belə bir zamanda bizim çox da böyük və təsirli kütləvi etiraz aksiyaları təşkil etməyimiz mümkün olmaz. Bunu siz özünüz də bilirsiniz ki, yenə də bizim bu etiraz aksiyalarında, məsələn 2022-ci ildə, 2023-cü ildə biz bir neçə 3-4 dəfə etiraz aksiyaları eləmişik. Kimin gücünə? Cəfəslərin gücünə. Yüzlərlə adam hər dəfə həbs olunub, amma bütövlükdə geniş etiraz hərəkatına çevrilməyib, çünki xalqın mütləq əksəriyyəti qoşulmayıb ona. Qorxu güclüdür hələ ki. Deməli, elə aksiya eləyə bilərdik. Amma o dediyim kimi, nə o qədər kütləvi ola bilməzdi ki, yeni situasiya yaratsın. Həm də azacıq da olsa ölkədə, kiçik də olsa bir rəqabətdən söhbət gedə bilərdi. Biz açıq bunu ifadə edirəm. Şuurlu şəkildə həm də bu rəqabətsizliyin altını cızdıq ki, ölkədə artıq Azərbaycan real olaraq Türkmənistan standartlarının bir addımlığındadır. Baxın, tam əlbəttə ki, Azərbaycan hələ Türkmənistan və Belarus deyil. Amma Belarus və Türkmənistan standartının bir addımlığında olduğunu Azərbaycanın istəyirik ki, həm xalqımız bilsin, həm dünya bilsin. Çünki bir neçə min insanın fədakarlığı sayəsində xalqımızda da, dünyada da yanlış təəssürat var ki, güya burada mübarizə imkanları var, rəqabət imkanları var, güya burada hansısa bir yarım demokratiya var. Xeyr, yoxdur, qapanıb hər şey. Hər şey qapanıb. Nə azad media qalıb, nə vətəndaş cəmiyyəti qalıb, nə hüquq müdafiə təşkilatları qalıb, müxalifət həddindən artıq sıxılmış vəziyyətdədir. Demək olar ki, müxalifətçiləri günü məhkəmələrdə keçir, həbsxanalarda keçir, həbsxana qarşılarında keçir. Hər gün həbslər haqqında məlumatlar alırıq və bunu Azərbaycan xalqı da, dünya da bilməlidir ki, heç bir yarım demokratiyadan söhbət getmir. Azərbaycanda bütün fundamental hüquqlar məhdudlaşdırılıb. İndi çarə onadır ki, dünya hər şeyi adı ilə çağırıb, nəhayət Azərbaycan hakimiyyətini durdursun. Artıq elə bir mərhələdir ki, burada bəli, beynəlxalq təşkilatların təzyiqi ilə bu repressiya aparatı durdurulmalıdır. Və bir də Azərbaycan xalqı özü qolunu çırmayıb meydana girməlidir. Onlar başa düşməlidir ki, biz onlara yalancı görüntü yaratmaq istəmirik ki, güya biz özümüz hər şeyi həll eləyəcəyik, siz elə davam eləyin, kənardan seyr eləyin. Gücümüz ona çatmaz xalqsız. Bəli, bir neçə min fədakar insan həbsi gözə alıb, polis zorakılığını gözə alıb, onsuz da prinsiplərimizi qoruyuruq, bir addımda oradan geri durmuruq. Amma bu bir neçə min fədakar insanın fədakarlığı azad seçki gətirməyə ölkəyə kifayət eləmir. Siyasi məhbusları azad elətdirməyə kifayət eləmir. Bu ölkəni demokratiyaya qovuşdurmağa kifayət eləmir. Çıxış yolu nədədir? Xalqın kütləvi birliklə bu prosesə qoşulmasında və dünyanın bu prosesə adekvat qiymət verməsində. Bu baxımdan bizim seçkidə tutduğumuz bu yol tamamilə boykot eləyib prosesi. Prosesdə heç bir rəqabət elementinin olmadığını göstərmək çox effektivdir. Mən hesab edirəm ki, biz məqsədimizə nail olduq. Həm Azərbaycan xalqında, həm dünyada bu təəssürat möhkəmləndi ki, Azərbaycan tam bircə addım qalıb ki, Belaruslaşsın və Türkmənistanlaşsın. Ona görə də Azərbaycan demokratlarının harayına fikir vermək lazımdır. Bu ölkədəki siyasi məhbusların azad olunması üçün
hamı üzərinə məsuliyyət götürməlidir. Bu ölkənin xilası üçün xalqımız da hamılıqla düşünüb üzərinə məsuliyyət götürməlidir.